Bugün Azərbaycanla Türkiyənin bir çox sahədə əməkdaşlığı nəinki region, bütün dünya üçün nümunədir. Xalqlarımız və dövlətlərimiz arasındakı qardaşlıq münasibətləri zaman ötdükcə özünü daha qabarıq büruzə verir. 20-ci əsrin əvvəllərində Mustafa Kemal Atatürk demişdir ki, Azərbaycanın sevinci sevincimiz, kədəri kədərimiz. 20-ci əsrin sonlarında Heydər Əliyev demişdir ki, Türkiyə və Azərbaycan bir millət, iki dövlətdir. Və bu tarixi sözlər, kəlamlar bizim üçün, fəaliyyətimiz üçün əsas faktordur. Biz bu vəsiyyətə sadiqik və 21-ci əsrdə azad edilmiş Şuşada müttəfiqlik bəyannaməsini imzalayarkən bizim əcdadlarımıza sadiqliyimizi nümayiş etdiririk və gələcək nəsillərə yol göstəririk. Dərin köklərə, tarixi keçmişə söykənən Azərbaycan-Türkiyə qardaşlığının mühüm komponentlərindən biri hər iki ölkənin rəhbərliyidir. Dövlətlərin bir-birinə bütün sahələrdə dəstək verməsi xalqların qardaşlıq münasibətlərinin təzahürüdür. Bu, strateji müttəfiqliyin zirvəsi ötən il, Qurtuluş günündə mədəniyyət paytaxtı Şuşada imzalanan birgə bəyannamədə əks olundu. Şuşa beyannamesi ile ilişkilerimizin yeni dönemdeki yol haritasını belirledik. Ve 11 A4 sayfası bu beyanname Şuşa'da bugün hayatiyet kazanıyor. Bu çok önemli. Ve Türkiye-Azerbaycan arasındaki bu beyannamenin içeriği birçok şeyleri kapsadığı gibi bundan sonra geleceğe yönelik adımları atarken artık sadece iki ülke değil, bölgeyi kapsayan bir kararlılığın burada yattığını görüyoruz. Tarixi Qars müqaviləsinə istinad olunan Şuşa bəyannaməsi ölkələr arasındakı dərin etimada söykənən münasibət cəhətdən dünya üçün mühüm nümunə hesab oluna bilər. Şuşa bəyannaməsi daha sonra digər ölkələrə də bir prezident nümunə oldu. Məhz belə deyək də, dəyişən müasir dünyada yeni çağırışların fonunda ölkələrin öz təhlükəsizliyinin müdafiəsi istiqamətində məhz bu formatdan istifadə etdilər. Bu bizim hər ikimizin, hər iki dövlətin müxtəlif regionlarda ümumi maraqlarına xidmət edir. Bir millət, iki dövlətin yaxın münasibətləri Azərbaycan prezidentinin xüsusi diqqətində olub. Belə ki, 2014-cü ilin 25 aprelində Prezident İlham Əliyevin Xocalı cəlladı Sarkisyana "Burada Türkiyənin nümayəndəsi yoxdur, lakin mən buradayam" deyə cavab verməsi xalqlarımız arasındakı dostluq, qardaşlıq münasibətlərinin siyasi müstəvidə bir daha təsdiq olunması idi. Avropa İttifaqının şərq tərəfdaşlığı proqramı çərçivəsində Praqada keçirilən toplantıda cənab prezidentimizin Türkiyə əleyhinə Ermənistan başçısının yönəltdiyi fikirlərə cavabı gözümüzün önündədir. Eyni zamanda BMT Baş Məclisində çıxışı zamanı Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın Azərbaycanın haqq işini müdafiə etdiyi bizim hər birimizin yadımızdadır. 44 günlük Vətən müharibəsində Azərbaycana mühüm dəstək verən Türkiyənin müharibədən sonra Qarabağın və Şərqi Zəngəzurun bərpası prosesində fəal iştirakı strateji müttəfiqliyin infrastruktur sahəsinə də transfer olunduğundan xəbər verir. Elə Füzuli Beynəlxalq Hava Limanının açılışında Azərbaycan və Türkiyə dövlət başçılarının birgə iştirakı bu müttəfiqliyin bariz nümunəsidir. Qarşılıqlı əməkdaşlığı daha da genişləndirən Azərbaycanla Türkiyə regionda sülhün, təhlükəsizliyin və rifahın möhkəmləndirilməsində gələcəkdə də birgə addımlayacaq. Bu amil hər iki dövlət başçısının timsalında özünü uğurla büruzə verir. Rüstəm Mikayılzadə, Vüqar Quliyev, Rauf Məmmədov, ASTV Xəbər.